Bölgələrə qar yağması xüsusən dağ çaylarında bolluq yaratsa da, ölkəmizin iki ən böyük çayına hələ ki təsiri yoxdur. Kür çayında suyun səviyyəsi əsasən də aşağı hissədə kəskin şəkildə aşağı düşüb. Çayda su son 15 gündə 2 metrə yaxın azalıb. Arazda da vəziyyət ürəkaçan deyil. Artıq bir müddətdir ki, Araz çayında da suyun səviyyəsi aşağı düşməyə başlayıb. Çayda suyun səviyyəsinin nə qədər aşağı düşdüyünü çayın ortasında yaranan kiçik adalardan da asanlıqla müşahidə etmək olur. Ötən ayın sonlarına kimi yağıntılarla əlaqədar Araz çayında da bol sululuq dövrü idisə, indi vəziyyət dəyişib. Suyun səviyyəsi gündən-günə aşağı düşür. Bu isə fevral ayı üçün xarakterik hal hesab olunmur. Son bir neçə ildə quraqlıq keçməsinə əlaqədar olaraq, yağıntıların az olmasına əlaqədar olaraq Araz 5-4 ildir belə gedir. Baxanda bu çay yatağı görürsünüz 2-3 metr necə aşağı. Bax, ildə orada gedir də o səviyyədə. İndi burdan da hiss olunur ki 2-3 metr, 4 metr aşağı səviyyədə gedir. Bu vaxtları götürəndə fevral ayı üçün əlbəttə çox aşağıdır. Çayda suyun azalması təsərrüfat sahiblərində narahatlıq yaradır. Çünki hazırda su varma mövsümü olduğundan suya tələbat böyükdür. Əsasən pambıq əkiləcək yerlər arat edilir. Çox aşağıdır, bəs su götürməyə olmur da, ancaq qazılır. Qazılandan sonra bəs gəlir nasosxananın ayağına. Nasosxananın ayağına gələndən sonra biz suyu götürə bildik. İndi hal-hazırda əkin sahəsinin normal suvarılması vardır. Qeyd edək ki, Saatlı rayonu üzrə 56.575 hektar suvarılan əkin sahəsi var. Bunun 13.800 hektarı isə Araz çayı üzərində yerləşən 16 nasos stansiyası vasitəsilə mexaniki üsulla suvarılır. Suvarmada çətinlik yaşanmasın deyə su gətirici məcralar qazılır və həmin məcralarda suyun səviyyəsinə uyğun yeni su ötürücü aqregat quraşdırılır. Bugünə qədər artıq 4 belə aqregat qurulub. Gördüyünüz kimi həmin bu nasos aqregatı yuxarıda işləyən nasos aqregatından 3-4 metr aşağı səviyyədə qurulub. Amma mövcud vəziyyət müvəqqəti xarakter daşıyır. Çünki hidrometeorologlar bildirirlər ki, bir neçə gündür havanın yağıntılı keçməsi Kür və Araz çaylarında suyun səviyyəsinin artmasına təsir göstərəcək. Elnur Ələkbərov, Fərid Fəyazoğlu, Samir Oruc, Xəbərlər.